Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Aparıcı Çinarə Əliyeva ana olacak. Ola yazır ki, bu barədə o Instagram'da məlumat yayıb. Videosunu paylaşan Çinarə bildirib ki, bir müddətdir hamiləliyini açıqlamaq istəyib. 2023 həyatımda iz qoydu. Mən bu günü çoxdan gözləyirdim. Qeyd edək ki, Çinarə həkim Ruslan Rəsulla evlidir. Allah mübarək eləsin.